Oktay Ağayev'in oğluyam də, sonra Sovet vaxtında partiya komitəsində daha bir Ağayev var idi. Onun qohumu məni çıxartdırdılar. Amma ən absurd şeyi hansı olub? Amma deyirlər qaşlarını alıb. Mənim uşaqlıqdan qaşlarım belə olub. Uşaqlıq şəklim məktəbdən bu günə kimi. İnsanı sənəddə, sənətlə vura bilmirlərsə, başdırırlar qapının o tərəfində olan zirzibilləri. Məncə bu normaldır. Açmağa. Anormaldır, immunitetim var amma. Hə, anormaldır. Və nə baş verdi ki, siz 100% F.A oldunuz? Əvvəl neçə faiz idiniz? Elə əvvəl də 100% idim. Sadəcə olaraq ə, konsert keçirirdim və konsertin adını 100% F.A qoydum. Bu da o mənaa gəlir ki, mən səhnədə məsul konsert vaxtı. Səhnədə tam daxilən azadam, dolğunam, mən əsl 100% li faiqəm. Yəni səhnədə əminsiniz ki, siz 100% li nəticə göstərirsiniz. O ayrı sualdır o başqa şeydi amma tamaşaçı fayqa ağa ilə görüşə gəlib və o bilir ki qarşısında 100% f nöqtədir. Yəni Kanardda bəzi qadağalar var, cəmiyyətin qadağaları, peşənin qadağaları, bilmirəm məşhur insan olaraq da bəzi ictimai qadağalar içindəyik, çərçivələrindeyiz. Amma səhnədə məncə çərçivə yoxdur istəsəm zarafat eləyərəm, istəsəm ağlayaram, istəsəm bir mahnı əvəzinə söhbət eləyərəm. Bu səhnə 100% sizin olur olar. Hə, hə, hə. Təktük. Və çox kədərlənərəm deyirəm bunu ki, siz çox təktük sənətçilərdansınız ki, mütaliə ilə tanınırsınız. Yaxşı, bəs həyatdan daha çox şey öyrənmisiniz yoxsa kitablardan? Həyatdan təbii. Ən böyük müəllimimiz həyatdır. Amma kitab mənə imkan verir ki, yaşamadığım hadisələri də yaşayım. Yəni heç vaxt düşə bilməyəcəm mən o situasiyaya. Amma e, qəhrəmanın, kitabdakı qəhrəmanın və ya qəhrəmanların yaşadıqlarını da yaşayıram onlarla. Olmadığım ölkələrdə oluram, düşmədiyim vəziyyətlərə düşürəm. Amma məlumum təbii ki, həyatdır. O bilgilərdir. Busa təcrübədir. Və təcrübə deməli bilgilərdən daha üstündür. Təcrübə bilgilərə əsaslanaraq insana yol göstərir. Bilgilər də vacibdir. Bu bilgilərinizdə mütəərrələrinizin birində mənim inanmaq istəmədiyim bir məqam var idi. Mən bunu rahat şəkildə deyirəm. İndidən verim o sualı. Mhm. Sonra davamız düşməsin. Drongo-nun ağqəbəti maraqlandırırdı Sibirara. Hə. O, ni de Drongo, Lemoil, Köshe, Nabilim, onun James Bond-u var, Jason Bond-u var, Bond-u var, Nero Wolf var, Archie Aha. Goodwin var, Mason Perry, Mason var. Ha. Amma ni, yəni, bu bütün saydıqlarımın arasında Drongo o qədər cılız personajda. Drongo yey cılız personaj deyil, maraqlı personajdır. Təbii ki, biz nəzərə almalıyıq ki, bu Azərbaycan müasir iksə, film və seriallar arasında bu serialdır və əgər bir filmə eee tərəblər tamaşaçı və tənqidçilər tərəfindən daha böyükdüsə serialı biraz özünüz seriallarda çəkilmiş aktyorlar kimi aktyor kimi bilirsiz ki, biraz ə, yəni o tələba, tələb tələb dərəcəsi qradusu biraz aşağıdır və bu bizim böyük Çingiz Abdullayevin uşaqlıqdan oxuduğum ə, ə, əsər silsiləsidir. Günlərin bir günü ad günümdən öncə mənə jurnalistlər soruşdu ki, ad gününüzdə nə istərdiniz? Və mən söylədim ki, Çingiz Abdullayevin əsərlərinin külliyatı. Məndə artıq bir yanılmıramsa bir 10 kitab var idi. 29 dekabr ad günümdə konsert keçirdim. O, o konsertdən də sonra özü 3 günlü konsert idi. Sonuncu 29-u idi. 30-da yatmışam evdə. Yorğunluqdan sonra dedim ki, yatacağam yəni günorta hekim yadım. Görünürsə hər saat 9-da qapı qırılır. Menecerim gəldi və söylədi ki, biz Çingiz Məhəmmədim sizi yazıçılar ittifaqında gözləyir. Getdim 47 kitabını verdi. Məndə olmayan 47 kitab. Hamısını da oxudum. Təbii ki, siyahıya Watson da daxil etməyə ular Sherlock Holmes-la. Hər an öz yeri var. Bu bizim milli ə, məhsuldur və mən çox sevinirəm ki, məsələn Ukraynada, İsraildə, Türkiyədə Rusiyada olanda mən Çingiz Abdullaevin kitablarını rəflərdə görürəm. Bu detektiv janrıdır. Ona başqacır yanaşmaq lazımdır məncə. Razılaşmıram, keçərəm növbətə. Bu zövq məsələsidir. Zövqləri də müxtəlif ola bilər. Öz haqqınızda eşitdiyiniz ən qəribə şayi hansına keçib demisiniz ki? Bəli də yox da. 35 ildi səhnədəyam Kamran. Şairələr görmüşsüz siz. O qədər şairələr baş, ondan başlayaraq ki, mən Oktay Ağayevın oğluyam də, sonra Sovet vaxtında çox böyük rəhbər vəzifədə, yanılmıramsa, şəhər partiya komitəsində daha bir Ağayev var idi. Onun qohumu məni çıxartdırdılar. Bilmirəm. O qədər mənə aidiyyəti olmayanlar olub ki, hansızsa tapa bilmirəm. Vallah tapa bilmirəm. Gərək düşünüm bu barədə. Çox olub. Hamsı da ağla sığmaz. Ağzımızda şayiə deyirdi. De. Yəni bunlar hamsının kökü olan şayiələrdi. Çünki soyad məsələsi hə, var ortada. Hə. Amma ən absurd şayiə hansı olub? Yəni demirsiniz ki, həqiqətli şəkildə belə də yoxdur. Bilmirəm çox ağılmaq sözlər bilmirəm ki, kimsə bu bıraqıq misal üçün deyirəm çox əhəmiyyətsiz bir şeydir ya çox amma deyirlər qaşlarını alır mənim uşaqlıqdan qaşlarım belə oldu uşaqlıq şəklim məktəbdən bu günə kimi insanı sənətdə sənətlə vura bilmirlərsə başlayırlar qapının o tərəfində olan zircibilləri məncə bu normaldır açmağa sizim buna 100% immunitetiniz var normaldı immunitetim var amma hə anormaldı amma bu immunitet də getəcəm mən əslində zəifləmir zəifləmir və mən düşünürəm ki, artıq o immunitet yarandığıdan sonra. Özüm verdiyim sözə özüm cavab verirəm. 100% f.a olduz. Ola bilər? Yox, mən yəni o dəmirdə öyldiycə polad məsəl olur yes. məsələsidir. Yox, mənim o ə, ədalətsizliyə kəskin reaksiyam həmişə olub. Mən 100% f.am elan eləyəndən qabaqda olub. Amma illərdir belki dediyim söhbətdə təcrübə öyrədir ki, Bilmirəm, hər dəfə kəskin reaksiya vermə yeri yoxdur. <laughs> Nəsə bir ara oldu ki, siz hamını bağışlamağa başladınız. Yaş. Yaşdan irəli gəlir. Hə, yaşdan irəli gəlir. Başa düşsən ki, bəzi şeylər çox xırdadır. Əhəmiyyət verməyə olmaz. Bu özünü rahatladıqdan gələn bir bu həm də karmavı təmizləsən, həm o o insanın karmasını təmizləsən, həm öz karmavı təmizləsən. Çünki yükdür, mənəvi yükdür. Çiyinlərində hansı bir xurcun kimi daşıyırsan, daşla dolu xurcun elə belə çiyinlərindədir. Və çox maraqlı bir söykəndiyi yer var idi bu sözün. Allah bağışlayanda mənim ki məm ki. Həm Allah daha keskin günahları da bağışlayır. Mən bəndəyəm, mənim o qədər cürətim yoxdur biz biraz belə də daha kiçik məsələlərə baxırıq o məşhur lətifə var idi cin barəsində ki mən ancaq çaynışın çay əslisinə bağıramam hə? əzəli və əbədi sevgi sənət hə sənətə xəyanət nədir xəyanət etməsə sənət mən yox heç belə şans da olmuyor mən mən kim kimsə sevəndə mən bağlanıram maksimum bağlı ümid belə bir şans olub ki sənətə indi xəyanət edə bilərəm Sənətə xəyanət elədim mən bir ara. Mən ə, səhnədən getdim. O da sevgiyə görə getdim. Mən 1 il 2 ay köçdüm Moskvaya. Moskvada yaşadım. Və bunun səbəbi təbi, sənə milyonların sevgisi məndən daha artıqdı kəlməsi idi. <laughs> məndən də nə isə əldə etmək istəyirsənsə, gələ deyəsək, deyəsik ki, bacarmazsın. Mən deyim, hə, yaxşı o okay. ki getdim və maraqsızlaşdım. Özümcündə maraqsızlaşdım, onuncündə maraqsızlaşdım və başa düşdüm ki, yo, sənət və məhəbbət bir yerdə olmalıdır. Ayırı ayrılıqda çətindir. Məhəbbətsiz sənətdə yaşamaq olur, amma sənətsiz məhəbbət yaşamaq çətindir mənimə. İndi bir dənə sual verim? Hə, onu dənə. Millionların sevgisi O düzgün kəlmə deyildi çünki o ayrı sevgidir. O ayrı sevgidir. Məsələncə anaya olan sevgidən övladə olan sevgidə ikisi də sevgi də müxtəlifdir. Millionların da sevgisi onlar şəxsләнməmiş sevgidir. Tam bilmirsən fərdi kimlərdir bunlar. Yaxşı, milyonlar. o sevginövü, bu sevginövü. Hər kəs o dövr üçün o sevgi növünü Her seçib gətdiniz. Gördünüz ki bu sevgi növüsüz qala bilmirsiz, ha, geri qaytdırsınız. Mən, mən sənsiz sönürəm. Mən çox maraqlı oluram ilk növbədə özümçü. O zaman əldə bir qədəh şarab kimə vəzələmir? Heç kimə əslində. O bir qədəh məcazidir ya. O bir qədəhin əvəzinə bir vaqon da demək olar. Bilmirəm. On dənizdə də demək olar. Hə amma onun mənası məcazi də axı şarab içib də daxilimi cıran o ağrıdan uzaqlaşıram. Mən, mən, mən bu yaxınlarda bir tədbirlərin birisində zərafətlə dedim ki, Azərbaycan da alkoqolizmi sövgəleyen ilk müğənniyanam mən ki, bu məozdə məna oxuşam. Sənə vəz edəmir. <laughs> ha. Hə. Toya Qəğayev üçün pul nədir? Sənətə sərmayə, həyatda gözəl yaşamaq üçün vasitə və yaxud İrtehliksizlik yastığınız var? İqtisadi müstəqillik. Mən heç kimdən asılı olmamalıyam Allahdan başqa. Hmm. Mən 16 yaşımdan pul qazanıram və mənim həyatımda ən çox xərclədiyim, ən çox sərmayə etdiyim bəli sənətdir. Yəni mən adi həyatda özümə o qədər xərcləmirəm. Tək adamım, mənim bazarlığım pulu nə olacaq? Hə, maşının benzinin puludu, hər dən bir gündəlik həyatın geyimlər alın, odur bəlkə, amma ən çox Təbii ki, mən sənətə sənət sənət, sərmayə eləmişəm, çünki bu mahnısı var, bunun klipi var, bunun konsertləri var, bunun geyimləri var. Məsələn, bu yaxınlarda Maska şouda idim və məndən soruşanda ki, siz ilk eşidəndəki sizi dəvət eliblər. Nə istər keçitdirs? Dedim, məni dərt götürdü ki, mən Bən 10 də nə yeni geyim, libas hazırlamalıyam çox qısa bir zamanda. Amma həyatda mənim üçün müstəqil olmaqdır həm də qazandırmaq üçün başdır. İşçilərim var. Bu 35 il ərzində həm də qazandırəsi. Komandam var. Hə, Allahutaala mənim vəsilə seçib də yaqın o insanlar üçün. Bəncə bu suala çox maraqlı cavab gələcək. Hı -hı. İnsanları şərq insanlardan xilas etmək naminə öldürmək olar? Hə, amma şərtləri var. Baxır nəyə görə? Yəni ölüm hökmünün tərəfdarıyam, yoxsa yox sualı kimi bunu qəbul etsəm? Hadiyəcam hə, amma şərtləri var. Və bu yaxınlarda Məkələn, ailəsinin 5 üzvünü qətli edirən insan mənim fikrimcə o cəza xanasına girib oradan əgər hətta çıxsa yenə də biz, siz, mən tamaşaçılar onun orada qalması üçün pul xərc edirik. Bir vergi ödəyicisi kimi. Təbii. Mən istəməzdim ki, bizim pulumuz bax elə şeytan elçisinə ə qayışlansın. Üç dəfəlik vicdanı ilə üzbə-üz qalmalıdı o adam. O dünyada qalsın, orada qoy haqqısa beləsən. Bu dünyada mənim hesabıma, sizin hesabınıza yiyəcək. Balaca da olsansa bir otaqda qalacaq. Bilmirəm, yox yox, həftədə bir dəfə çıxıb gəzəcək orada. Neçə illərdir aktiv sənət fəaliyyəti ilə məşğulsuz. Elə olub ki, hansısa verlişdə Azqladelski yox hey, mən gedirəm verlişdən, mikrofonu atıb Mən təmkinliyan bir dəfə oldu, çəkiliş idi. Canlı yayım değildi. Aparıcı çox uğursuz söz oynayladı. Mən də iliş saxladım, kanalın rəhbərliyini dəvət etdim. Və biz rejissor otağında həmin o hissəyə baxdıq, rəhbər başa düşdük, mə acəb eləmişəm. Mənim qabağımda verilişisildilər o vaxt kasetlər idi. Və biz yenidən çəkiliş etdik, artıq o təhrik olmadı. Elə şey olub amma mən verlişdən durum çıxıb yadımda deyil. Mən çox təmkinli insanam. Düzdür, sonra eee belə fiziki qay, olaraq qay, ağrıyıram, ha, hə, fiziki olaraq ağrıyıram, amma tamaşaçı var, ekranın önündə onlara görə dözürəm. Sizə bu sizin təmkinlə əlaqədardır, yoxsa Faiq ağayın o hürməti, o hörməti var ki, o hətta çatdırılmır. Çünki bu günlərdə filmlərdə jurnalistlərin, müxbirlərin verdiyi sualların hər kimizdə şahidiyik. Mən o hərəkəti etsəydim, mən əminəm ki, mənə bərait qazandıracaqdılar. Yəni bax o təhlükəsizlik e, yastığım var mənim. Amma Faiq ağaya vəmi də var da. Həm o məna olmaz. Məna olmaz. O qədər olub ki, Ə, özü də çox belə basit misallar da var bundan bağlı ciddi misallardır hansını ki ciddi dedim basit də odur ki 35 il ərzində eşitdiyin eyni sualları sənə verirlər və sən başa düşsən ki qarşındakı formal yanaşır işinə maraqlanmayıb yəni subyektlə maraqlanmayıb kim gəlir yanıma bu barədə baxın sual verəcəm bəlkə bunu 100 dəfə artıq cavab verib O məni biraz əzir, daxilən əzir ki, hazırlıqsız gəlib görüşməyinsə. Əsasən də ha adam başladılar ikinci dəfə həyata gəlsəydiniz hə. yenə yəni, müğənnilərdiniz. Mən kim ikinci dəfə həyata gəlib ki, mən də ona oturum xəyal edirəm. Mən əslində burada add çəkmirəm, amma bu yaxınlarda bir verilişə baxdım və incilektinə inandığım bir müğənnivə aparıcıdır, reinkarnasiya statistikasından danışırdı və diyana bilmədim, hətta zəng elədim, dedim ki, bu reinkarnasiya statistikası necə ola bilər səndə. Və adını çəkä bilərəm bu burada, Arifin, işte, Dedim, Murad Arifin. Mən də başa düşdüm, müğənnidir və fəlsəfədir. Bir yenidən korporasiya statistikası. Düdüm Murad reincarnation statistikasından götürürlər. Murad maraqlı insandır, onun maraqlı fəlsəfəsi var və onu neçə illərdir mən tanıyıram. Üstəgəl Maskada da biz bir yerdə olduq. O da onu yenidən tanımaq üçün məncə imkan idi statistikası təbii ki ola bilməz çünki kim necə reynkarnasiyanı... çatdırmışdı onu amma okey amma mən də reinkarnasiyaya reynk reinkarnasiyaya inanan insanlardanam reinkarnasiyaya inanmaq olar yəni bu təbii ki amma inanclarımızla ə, bağlı heç misalçın, bir etirazım yoxdur statistikası mənə heç kim verə bilməz doğuş statistikası ola bilər ölüm statistikası ola bilər bilməm amma reinkarnasiya statistikasını kim yuxarıda bilmirəm dəftərxana var, karquzarxana var, orada elillər bəlkə amma ora necə çata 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 öyrənəsən <laughs> həddindən artıq anaza bağlısınız. Allah qurban olum. Maşallah. Ola bilər evlənməməyin səbəbi elə budur. Yox. Çünki ən çox evlənməyimin tərəfdarı və e, bayraqdarı elə anladım. <laughs> amma müəyyən e, hətta bu çoxluq təşkil edir ki, hamısına axtarır. Yox, mən deməzdim. Həm misal üçün deyə bilərəm. O da ağızdadı olan insanlardır ki, yeməklərində ə, axtarır ki, həm anamın yeməyi hazırladığı yeməksə, anam kimi qızar. Həyə evi yığışdırmaqdır, ya cəmiyyətə çıxmaqdır. Hə, kişi istər-istəməz anası ilə müqayisə eləyir. Bu elə bir məsələdir ki, bu barədə hətta Zigmund Freud da deyib. Bilmirəm, ə, Edip kompleksi adlanan bir şey də var. Mən yox, mən sevgillərimdə heç vaxt anama axtarmamışam. Mən Iı, bəlkə də onun əksini tapmışam, axtarmışam, daha doğrusu. Sizi ölümlə qoyan adamı, bağışlamağa, kim üz üzə qoyan adamı bağışlamağa kimdən öyrənmisiniz? Atam dedi. Atamız da o məsələdən yarım il sonra ıı, dünyasını dəyişdi və biz bilirdik ki, söhbət ora gedir. Atam mənə dedi və mən həm atamın sözündən çıxmadım. Həm də anlağlı vəziyyətdə ki, bilirdim ki, siz ürümə 105 qoy adamı. Həm də daxilən ona hazıram, hə, daxilən ona hazıram. Və bağışladım, hə. Mən də bağışladım, Azər də bağışladı. 3-cü e, bıçaqlanan dostum da bağışladı mənim xahişimlə. Nəsə mən, mən sikinli adam bilirdim. Mən kinli deyiləm, mənim yaddaşım möhkəmdir. Mən yandı mənə adam pislik elib. Ha mən imkan tapım. Aha, büdrədi vurum. Yoxdur məndə eləcə. Hə bir neçə müddət mən belə qayınıb. İçimdə hirsdənəm, isyan, isyan, isyan. Sonra sakitləşirəm. Əksinə anam deyir ki, səndə kin yoxdur. Sən 5 dəqiqə istərsən, sonra 5 dəqiqədən sonra imkan axtaracaqlar. Amma o 5 dəqiqədə nə olə bilər? Uy, mən adamı belə daxilən üç fantaziyalarımda artıq darmadağın et. Sikət-çek elmiş. O da zo qanibal lektor çıxır artıq. Hə, hə, özü də çox sorğanlı. Amma 5 dəqiqədən sonra? Hə, hə, hə. Olmazdı, yəni ona görə deyə bilər də, hirsli başda ağıl yoxdur. Gərək adam o hirsi təbi əzvi mənf eləməmək üçün o hirsə də çıxış verməlisə. O hirs çıxsın, amma içində söhbət içürüd. Amma aulaya bilirik ki məsələn o vəziyyətdə Allah gecinə versin elə belə bir şey ola bilərdi ki bu günləri biz sadəcə burada başqa bir qonaqla sizi xatırlaya bilərdik. Hə, amma olmadı axı. Olmadı. Əslində, yani doğrudan bağışlamısınız. Hə, mən komaya getdim. Mən komaya getdim, komadan qayıtdım, həyatımdakı 3-cü komaydı. Komadan qayıtdım. Belə ilk ya, gəm, anam idi. Mən Komada gedəndə də anam yanımda idi, Qaydanda da anam yanımda idi. Mən başa düşdüm ki, mən həyatı çox sevirəm. Və həyatda özümü belə palçıqla e, bulamaq istəmirəm, çirkablaşdırmaq istəmirəm. Palçıqdı da ayrı qoyalsın mənim. Adətən Komada o məşhur tunel məsələsi var ki, i̇şi ha, görür, ha, kimi işi görür, kimi deyək ki, ana baxdan çatməyib. Qoyunun belə dibində idim. Çünki getdicə çox almırdı işıq getdicə azalırdı işıq. Və nənəmin səsinə eşitdim ki Köpə oğlu qayıt geriə. Çox maraqlıdır. Deyirlər ki biz dünyamızı dəyişəndə qorxmayaq deyə belə bir fərziyyə var. Allah Taala sevdiyimiz Şevdiklər və mizim. inandığımız bir insanı göndərir ki, dünyasını dəyişə biz qorxmayaq. Mənim məh ordan çımxırdı. Rətt <laughs> oldu dedi. Belə elə rətt oldu. Ha, o um özü söyüşkən deyildi, qatqətiyan. Əsəbləşib. Şirin nənəm, ha dedi ki, rətt oldu, söydü də məni. Siz sanki el, ilk olaraq ilk addımlarınızdan, yəni bu rahat şəkildə görünür ki, eee, qarşımda sən mənə hörmət etməyə məcburiyyətindəsən. Beləcə Jason. Yox. Mən özümü elə sənə təqdim edəcəm ki, sən mənə sevib mənə hörmət eləyəcəksən. Budur çi var. Amma adətən qarşımızda elə insanlar olur ki, rahat şəkildə bunu anlaya bilərlər. Hə, və hə, o situasilarda səni mənə... qandırarlar məsələn. Belə bir üz istirəm çobut dedim. Bəli. Onu sıxallaya sıxalla ya da qandırmaq olar. Pambıqla baş? Hə, bu baş da yox, sadəcə onların beyin. Pambıqla beyin təmizləmə bəzi yerlər kirlidir, imkan vermir də. Elə bil biz maşın sürən insanlar bilirdə, yağış düşsən palçıq olur şüşə, onu istər-istəməz görə təmizləyirsən. Bu onların da beynlərini hər dən bir təmizləmə. Sığall ən əksər hallarda, bütün hallarda yox, ən gözəl üslubdur. Sığallla insanı izah eləyirlər hər şey. Mən misalçın qəddar və radikal insanları sevmirəm. Dində, siyasətdə Adətənən adam intallıqdır. Mən radikalizmi sevmirəm. Bir çox müğənninin əlavə qazanc mənbəyi var. Foygə rəvisiyamı səstellərin arxalanır. Mən o formatlı müəənnələrdənəm ki, sənət məni dolandıracaq, deyə inanıram və heç bir biznesim olmayıb, yoxdur. Nə ə, cəhd eliyib iflasa uğramışam, nə də ki, hansı bir işim belə deyək müqənnəli lidən başqa bir işin qulpundan yapışıb xeyr görsə Öz, özünü sığortolamaq falan nəysə məre? Əlbəttə variantlar ola bilər. Yəni arada düşünürsüz. Hə, amma biznes yox. Məsələn, foyğərayı müqənnəli olmasaydı çox yaxşı aşpaz ola bilərdi. Aşpaz yox, amma həkiməm. Hə, i̇lk təhsilim də, na, tamam təhsilim də Tibb universitetindəm mən. E bir, bir zaman oxuduq və həkim ola bilərdim. Həkim ha, hə, amma aşpaz yox. Bəs ki aşpaz da olardı mə? Yox, məsələn, nə demək istəyirəm, aşpaz, məsələn, idmançı, məsələn, elə həkim, məsələn, kimyager də də olduqda da yenə 100% əfə. Ha, ha, mən idi adamam ha. Mən gərək ənkələrin arasında olum. <laughs> Mən işimin əla həzrətiyəm. Yəni bütün bunlar xasiyyətinizlə bağlı bir ha, şeydir. Hə, hə, hə. Perfeksionist, mükəmməlçi. Ha, konsertin adı xasiyyətlə bağlı idi. 100% F.A. Rəqəmlər oyunu da vardı. Çünki ondan sonra 5051 gəldi, 1/2 bir gəldi. Bu bir-bir arı rəqəmlərlə oynayırdım. Bu 100% mənəm, Camran mənəm, Faiq idi. Bax Səhənin içində suallar var ki, əsl faqi necədir? Bax, indi mənə qabağında. Sova konsent. Rəqamlərə inanır Vayqağayev. Ha, belə sakral ə, rəqəmlər var ki, onları ha, 3-dür, 7-dir, 12-dir. Məktəbdə də mən riyaziyyat təmayil sinifdə oxuyurdum. Mənim rəqəmlərlə naram əlaqədir. Mən ə, məktəbdə oxuyanda, o vaxtı məktəbə yoxlama gələndə Ranodan banodan yoxlama gələndə mənə iki məsələdə həmişə irəli verirdilər. Üç saylı rəqəmləri bir-birinə vurmaq, misal üçün deyirdi 375-i 624-ə vur. Dərhal deyirdim. Sonradan mən bunun üstünə düşmədim deyənə bax o istedad itdi. Bir də ki, yaddaşım mə, hafizəm çox güclü idi. Mənə şeir oxuyurdular, deyək ki, 4 bəndli şeir. Mən onu dərhal təkrar eləyirdim. Həmişə sinifim məktəbin üzünə ağ eləyirdim. Sonradan o da bəsən şahmat kimi digər üzə ya musiqi aləti kimi digər onu məşqələrlə dinlətməmək üçün. Hə, mən onsuz nə düşmədim. O rəqəmlərlə mənim aram bu mən məktəbdən bağlıdır. Çox fərqlidir də. Qütbün fərqli tərəfləridir. Həkim, müğənnidir. Yox. İkisi də həkimdir. İkisi də təbibdir. Biri bədən müalicə elir, biri ruh müalicə elir, ürək müalicə elir. O ikisi də müalicədir. İkisi də Allah istədə. Məsələn, hər də sə bir eee bir neçə gün bundan öncə Cəvanşir Quliyev musiqi nədir? Sonra bizsiz necə cavab verdi? Dəyləncədən başqa heç bir şey deyil. O Cəvanşir bəyin öz fikridir. O həyat görmüş insandır, gözəl bəstəkardır və o onun sərdi yanaşmasıdır. Musiqi əyləncə deyil, musiqi Allahla vasitədir. Musiqi özündən vasitədir. Musiqi cəmiyyətlə vasitədir. Musiqisiz toy. Və heç uzağa getmirəm. Bir gün televiziyada və ya radioda musiqi səslənməzs. Ancaq davam edirsinlar. Kinolarda musiqi olmasın. Yəni ümumiyyətlə musiqi olmasa nə dəyişər? Yoxdur musiqi. Belə bir anlaşımız yoxdur leksikonumuzdan bu söz çıxıb və anlamı. Baxın, insanlar danışmazdan qabaq oxuyublar. Ülkora təbii səslər çıxarır və dan qabaq bələ. musiqi olur. Anamız bizə laylı oxuyur. Azam. Bu musiqi çox buqətli və çox dərin bir şeydir. Musiqisiz insanlar inkişaf edə bilməzdi. İnsan insan olmazdı. İnsan adam olmazdı. Musiqisiz dəhbü müğənnəli seçiminə edəndə anlağlı şəkildə ağah şəkildə başa düşürdünüz ki yenə can xilas edirdim, yenə can xilas etməyə gedirəm. Həkim Yox, ha, on, on, idi. Yox, o 17 yaşım vardı mənim. Mənim 17 yaşında də belə indiki kimi, indiki düşüncə doğmusunuz. <laughs> Üdrük, amma mama uşaqlığıda mə ağsaqqal deyirdi. Deyirdi ki, sən mənim övladlarımın ağsaqqalsan, bu evin ağsaqqalsan. Belə yaşımdan, başımdan Da böyük hağlım var idi yəqin. Yox, mən onda belə dərin fikirdə değildim ki, mən kiminsə həyatına məlhəm olmaqçını oxuyuram. Yox, mən bunu bacarıram və mən bundan sizi təsirləndirəcəm. Baxarsınız. Kimi bir lenetdi. İçimdə. Ha, hə, ha, hə, mən deməli anam bunu dəfələrcə demişəm bunu da. Mənim ən böyük fanatim də, amma ən böyük tənqidçimdir və ilk əvvəldə məni bu sənətə buraxmırdı. Artıq mən 16 yaşında Bakı payı 17 yaşım 16,5. Bakı payızında iştirak elədim. Sonradan məni e, yeganə televiziya kanalı AS TV-də ora dəvət elədilər. Konsertdə anam gördü ki, yox bu adam işində belə uğurludur. Və bir gün biz o mədanışıb, mənim yanında değildi o söhbət. Bir gün biz Heydər Əliyev sarayın qarşısından keçəndə izdiham idi. Yaxın mən belə həsrətlə baxmışam. Ya ağzım uzoyaqıb anam dedi ki, Mən bilirəm gün gələcək burada sənə görə belə idi. İzdiham olacaq. Baanam da o demişdi. Opa o, o elə şeylər var ki, o, bəzən bizə kənardan deyirlər. İçdən olmur o ki, mən gedib belə həkimliyi davam eləyəcəm. Yə, onda dərk edəmirsdim belə. Bunlar. Sən Sanki... keç müsahibə olmadı sadəcə raz söhbət elədik amma müsahibə olaraq ilk sualımı verim və bununla bitirək. Son sual yoxsa ilk sual? Məncə bayaqki bayaqki müsahibə deyil də biz söhbət edirdik sadəcə mən, olaraq. Halbuki mən bu bu müsahibədən çox böyük gözləntilərim var idi. Mən çoxdan gözləirdim ki, Camran Ağayevun suallarına cavab verin. Biz çoxdan bunu etməli idi. Və mən çox rahatam bayaqdan. Yerimdən də qımıldanmamışam. Amma və mən düşünürəm ki, bizim sizinlə müsahibələrimiz çox olacaq. Olsun, olsun, olsun. 2 sualım var. Mhm. Ən qapqara gününüz hansı olub? Bu günə mənim ola dısa çalmam. Yəqin. Amma o mənim ən ağır günüm də oldu. Çünki mən özümə gələndən sonra eee Həstəxananın həyətindəki izdiham gördüm. Mənə görə hələ orada səcdə qılıb namaz görüb qılan insanlar gördüm. Mən palatama şəkildən bir qadın gəldi. Buraxdılar onu içəri. Gəldi, alnımdan, üzümdən, əlimdən öptü və cövhşəni kəbir duasını verdi mənə. Elə icazə aldı, məhəmmətamda namaz qıldı. Və mənim ən qara günüm idi təbii ki, o, çünki həyatna sağalacağam. Şümtə qapqara deyəndə ağlana gəlir. Çarə söz olaraq. Çaresizlik. Çaresizlik, ha. Və əlacsızlıq. Qalırsan ha. Adamın ağlına yetilməzsə ən azından iki versiya gəlirdi çıxış yolu kimi. Heç biri olmayanda bax o qapqarı. Ya qəbul edim, ya qaçım. Bax ikisi də yoxdur. Nə qaça bilirsən, nə qəbul edə bilirsən. Bax o qaradır, qapqarıdır. Qaradı, Lap qaradır. Bir də keçəz dərimizi itirəndə qapqarıdır. İnşallah use ways f.o olaraq qalın çünki də ordan da 100%s. Ha, 100% f.2.0 gəlir. Bu il konsert olacaq. Çox sağol ki gəldin. Mən minnətdaram görək. Çox sağ ol.